Oxuduğunuz kitablardan ən çox təsir eləyən, ən çox yadınızda qalan hansı olub? Ən çox təsir eləyən Murakami'nin Norveç Meşesi kitabı olub. Çox bəyənirəm yəni o yazısını da, kitablarını da. Victor Hugo'nun Səfillər əsəri. Əsasən də Jean Valjean'ın sırf o, belə deyim, keşməkeşli həyat yolunu tam detaylı izah elədiyinə görə. Bukovski'nin Post Office kitabı, çünki ixtisasımla bağlı olduğuna görə xoşuma gəlir. Dostoyevski Beyaz Gecələr. George Orwell 1984 kitabı. Nəyə görə? Düzü hal-hazır ki Azərbaycanın o necə deyim, biraz siyasi konulara girmək istəmirəm, amma hal-hazır ki Azərbaycanın siyasi vəziyyətini ifadə edir. Oxuyanda elə bir ki 100% Azərbaycanı görürəm ona görə. Rasim Qaracanın 11 gecə kitabı. Yəni, çox əcdadi kitabdır. Məsləhət görürəm oxumayanlar da olsun. Ümumiyyətlə kitab oxumayanlar da kitab oxusa daha yaxşı olar. Friedrich Nietzsche'nin Antikristosunu qeyd eləyərdim. Yəni bu əsərdə dinin belə deyim İç ucu ən yaxşı formada izah olunur. Oxuduğunuz kitablardan sizə ən çox təsir edən hansı olub? Bir dənə rus yazıcı var, Gogol, Nikolay Vasilyevich. Onun da Ölü Canları belə bir kitab var. 3 tomla ibarət deyəsə, mən yazımda qalıbdır sədüs. Və o doğrudan da mənə çox da təsir etdi o kitab. Mən ən xoşladığım, ən nömrə bir kitab o idi. Həm də Nikolay Vasilyevich Gogol ən sevdiyim nömrə bir yazıcı idi Rus bölümündən. Yaradıcılığına görə, təsvirinə görə, hissləri təsvirinə görə məncə Patrik Süskind'in Ərkiyyatçı əsəri çox mənalıdır, qəşəkdir. Çıxı var. Master və Margarita əsəridir, Bulgakovun əsəridir. Sadəcə olaraq, səbəb olaraq onu deyə bilərəm ki, orada tam olaraq, normalda məsələn insanlar öyrəşirlər ki, kitabları oxuyanda kitabın sonluğu xoşbəxt sonluqla bitsin, yəni oxuyanın özünə də hüzur versin, amma orada Bulgakov amansız şəkildə, yəni qətiyyən sonluqla, yəni xoşbəxt sonluqla bitirmir və götürülən hər şeylər çox realdır, yəni bütün obrazlar, bütün deyilən şeylər realdır. Xüsusilə orada bir dənə söz həmişə yadımda qalır. Deyir ki, dünyada pis insan yoxdur, dünyada bədbəxt insan var. Bu xüsusilə Bulgakovun bütün yazılığının pik nöqtəsidir bu söz.